Sabahınız hayırlı olsun hürmetli izleyiciler. Mayan 29'u güzel bir meşandan Ordubad rayonunun Paravasa kasabası yakınlarından sizleri salamlayıram. Səhər saat 6:20 artık yeni işıqlanıb. Güneşin ilk çuvaları şərqdən dalların arxasından boylandı. Bu istiqamətdə solda ən yüksək zirvə Qapıcıq zirvəsidir. Kiçik Qafqazın ən yüksək nöqtəsi. Dəniz səviyyəsində mütləq hündürlüyü 3906 metr. Balaca bir ərazi olmasına baxmayaraq, burada molibden yasaqları var. Vaxtıyla istismar olunub, özdə uzun müddətdir. 90-cı illərdə bir neçə ştolina istismar olunmadan bağlandı. Çox yüksək bir nöqtədədir, həm də yol cəhətdən əlverişsizdir. Ştolinaların fabrikanın işləməsi üçün çoxlu vəsait lazımdır. Onun 5 ştolina istismar olunub, sonuncu 5-ci kapitalin ştolinası qazıldı, jilyonu kəsib. Orada da dayanmışdı. Son zamanlarda işletmək istəyənlər oldu, ancaq çoxlu vəsait tələb oldu. Ona görə biraz təmizləyib, ştolinalarda 300-500 metr gedib, sonra əl çəkdilər. Bərkitmə işləri taxta şalbanla yerinə yetirilirdi. Uzun müddətdə istismarsızlıqdan sonra onlar da çürüyüb, o ştolinalara girmək belə çox təhlükəlidir. Külək də video çəkməyə imkan vermir, tövlan eləyir. Bir neçə gün də hava isti olub, ona görə də külək qalxdı. Küləkdən yayınmaq üçün maşının bagajından istifadə edirəm. Qaldırıb girmişəm bagaja ki, video çəkilişə o qədər də mani olmasın. 15 dəqiqəyə günəş dağların arxasından çıxacaq, ancaq dağda buludlaşma da gedir. Qəsəbə qarşıdakı təpənin altındadır. Orada çoxlu fin evlər var idi. TV-dən, biləvdən işləyən fəhlələr, mütəxəssislər o evlərdə qalırdılar, həm işləyib, həm də təsərrüfə saxlayırdılar. Mal heyvanlarını gətirənlər də çox olurdu. Bu yamaçlarda əlverişli otlaq şəraiti var. Heyvanlarlıq üçün çox əlverişlidir. Səhər sanatlarında qəsəbədən çıxalıb ötürərmişlər mal heyvanları. Aşağıdan yamaca nəzarət olunarmış. Axşamda qayıdıb gələrmişlər. İndi artıq TV kəndindən burada yaşayan yoxdur. Parağa kəndindən istifadə edən var həmin binalardan, otdaqlardan. Qəsəbənin daimi yaşayanları Sərxan, Fərqin uşaqlarıdır, Əyyubdur. Gəlsəydim bura, lap yaxşı görüntülər çəkmək olardı. Qarşıdakı zirvədən belə. Nə vaxt oradan çıxıb video görüntülər almışam. Onda da elə hava bir köydü, çox geniş ərazi görsənmirdi. İstərdim. Ancaq külək imkan vermir. Bagajdan çıxan kimi külək artıq təsirini göstərir. Ora
bir sənciyir de. Hələ buralarda çəngər yeni çıxır. Qəsəbənin əsas yolu aşağıdan gedir. Yarmadaş deyirlər orada. Dağ yarılıb. Yol iki dağın arasından geçib. Ondan biraz yuxarıda piyada yolu var. Atabaq yolu. Yol da əvvəldə var idi, ancaq belə yaxşı deyildi. Son zamanlarda qiyasəm oğlum buranı kürətdirdi. İndi yağış olmasa, quraqlıq vaxt rahat gəlib getmək olur. Ancaq biraz yağış yağsa, yolu çox sürüşkən olur. Torpaq vaxt torpaqdır. Vazelin kimi su başqandır. Karşıdaki dağları açsan, arkada Urmuz kəndidir, Urmuz güneyi. İndi orada yaşayış yoxdur. Aşağıda çay yenşe, Farağa, Beyrut, Biləv. Bu çayda gedib qoşulur Gilan çay çayına. Gözəl bir gündə bura yenə səfər eləyəcəm. Hələlik videomu yekunlaşdırıram.